Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Azal Prezidenti Cahangir Əsgərovun möhürü elinden alınıb. Konkret Az haber verir ki, məlumata göre Azerbaycan Hava Yolları GSC'nin müşahidə şurası yaradıldıqdan. Azal şefi Cahangir Əsgərovun bir çox səlahiyyəti elinden alındıqdan sonra Prezident möhürü de ondan götürülüb. Əgər belə olmasaydı, Azal Prezidenti Hava Yolları əməkdaşlarının iş saatlarında maskadan istifadə ilə bağlı yazılı təlimatını göndərmiş olduğu məktubunu möhürsüz göndərməzdi. Bundan başqa təbib tərəfindən maskadan istifadə ilə bağlı qadağa tədbiqi ilə əlaqədar hansısa açıqlaması olmadığı halda, Azal Prezidenti möhürsüz məktubunu niyə və hansı səbəbdən bütün idarələrə göndərir, bu da maraqlıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.